Siyasi məhbuslarsız Azərbaycan İctimai Alyansının keçirdiyi tədbirdə ötən ay Biləsuvarda Cəbrayıl rayonundan olan məcburi köçkünlərin arasında baş verən hadisə əsas müzakirə mövzusu olub. Alyansın koordinatoru, hüquq müdafiəçisi Oqtay Gülaliyev bildirib ki, dekabrın 22-sində Biləsuvar rayonu ərazisində məskunlaşmış Cəbrayıl rayonundan olan məcburi köçkünlər onlara verilən elektrik enerjisinin tez-tez kəsilməsinə və digər sosial problemlərə etiraz əlaməti olaraq 4 saylı qəsəbədə yerləşən Cəbrayıl rayonu icra hakimiyyətinin inzibati binasının yaxınlığında yürüyüş mitin keçiriblər. Aksiya zamanı polis dinç sakinlərə hücum etmiş, onlara qarşı zorakılıq göstərmiş və hadisə ilə bağlı 5 nəfər həbs olunub. Həbs edilənlər Cəbrayıl rayonundan olan məcburi köçkünlər Gülağa Alməmmədov, Cəlal Quliyev, İlkin İskəndərov, Zaur Feyruzlu və Ülvi Quliyevdir. Yerli sakinlərin və şahidlərin bildirdiyinə görə icra hakimiyyətinin qarşısına toplaşanlar ancaq elektrik enerjisinin bərpa olunmasını və digər sosial problemlərin həll olunmasını tələb ediblər. Siyasi məhbuslarsız Azərbaycan İctimai Alyansı Biləsuvar rayonu ərazisində Cəbrayıl rayonundan olan məcburi köçkünlərin həbsini qanunsuz və siyasi motivli hesab edir. Tədbirdə çıxış edən digər natiqlər də 22 dekabr aksiyası zamanı şərlənərək qondarma ittihamlarla həbs edilmiş şəxslərin və bütün siyasi məhbusların dərhal və qeyd-şərtsiz azadlığa buraxılmasını, əhalinin üzləşdiyi sosial problemlərin həll olunmasını, vətəndaş cəmiyyəti fəallarına qarşı yürüdülən repressiyalara son qoyulmasını tələb ediblər. Biləsuvar rayonu arasında məskunlaşmış Cəbrayıl rayonuna olan məcburi köçkünlərin sosial tələblərlə bağlı keçirdiyi etiraz aksiyası zamanı 5 nəfər yerli sakin həbs olunmuşdu. Həm onların müdafiəsi ilə bağlı bugün müzakirəni bozulur, həm də elə fikirləşdik ki, fürsətdən istifadə edəyək, digər siyasi məhbuslarla bağlı müzakirələr aparaq. Xüsusən bilirsiniz ki, hal-hazırda Nardaran işi ilə bağlı artıq deməli, bir qrupun işi yekunlaşmaq üzrədir. Söhbət deməli, Hacı Talib Bağırzadə və Fuad Qəhrəmanlının daxil olduğu 17 nəfərlik qrupun işi yekunlaşmaq üzrədir. Digər qrupun işi başlayıb, yəni burada Müsəlman Birliyi Hərəkatının sədri müavini Elçin Qasımov və digər 11 nəfər daxildir. Və eyni zamanda məlumat üçün bildirim ki, deməli, yanvar ayının 19-unda növbəti qrupun deməli, işi başlayacaq. O da əsasən Müsəlman Birliyi Hərəkatının ilə idarə heyətinin üzvləri və tərəfdarlarının deməli, məhkəmə prosesidir. Yəni hal-hazırda həm bu məhkəmə prosesi gedir, həm digər məhkəmə prosesləri deməli, davam edir. Sada şəkildə məhkəmə qərarı olub, Ali Məhkəmənin Rüfət Səfərovdan bağlı olub. Sonra Fuad Əhmədli və Faiq Əmrinin deməli, haqqının həbs qəti imkan tədbirləri uzadılıb və hal-hazırda Fikrət Fərəməzoğlunun məhkəməsi gedir. Yəni, mən daha çox adları siyasi, məhbus siyasında olan şəxslərin adlarını çəkirəm və digər deməli, şəxslər var ki, onların məhkəmə prosesləri gedir. Yəni, biz eyni zamanda demək istəyirəm ki, bugünkü müzakirəmizdə həm Cəbrayıl rayonuna olan qaçqınların, həbs olmuş qaçqınların 5 nəfərin hüquqların müdafiəsi ilə bağlı söhbət edəcəyik, həm də deməli, digər siyasi məhbusların deməli, hüquqların müdafiəsi istiqamətində həm hazırki vəziyyət, həm də görüləcək işlərlə bağlı yəni, fikir mübadiləsi aparmaq istəyirik.